Mehriban xanım, görün nə qədər sizin adınıza burada məhduflar var. Niyazi Bayramova, belə deyirəm də, da bağışlasın hər şey kim bağayaqsa, doğrudan sizi saymırlar. Qarabağ qaysi Eşad Quziyev illərdə üç övladı ilə birlikdə kirayələrdə yaşamağa məcbur olub. Dəfələrlə ev üçün adiyyat orqanlara müraciət etsə də qeyd edir ki, Gəncə Şəhərcilər Hakimiyyəti tərəfindən buna əhəmiyyət qoyulmur. Şikayətçi aldığı prezident təqaüdünün səhər həftə adiyyat orqanlara məktub göndərməyə xərcləyir. Müharibə iştirakçısı Qarabağ əliyəm, qardaş, şikayətim ondan bağlıdır ki, bir belə cənaba məktublar bir ayın içində bizim cənab başçıya, prezidentimiz tərəfindən, prezidentimizin təzə-təzə nazirlər təyin elədikləri, hətta ola bilsin, onların da adları var. Onlar tərəfindən bir belə gələn məktubların cavablarını Gəncə şəhər icra nümayəndələri, başda Niyazi Bayramov olmaq şərtilə hamısını mənimsəyirlər, vermirlər cənab prezident. Deməli, siz bir belə çıxırsınız, bir belə nazirlər dəyişsiniz, bir belə nə olar, xahiş edirəm də bir əlil kimi, Qarabağ əli kimi. Mən çox yaxşı döyüşçü olmuşam, mən doğrudan canımı qoymuşam. Bir belə məktublar, bunlar kim baxılır bunlara? Sizin çəkdiyiniz əziyyətlərin hamısı boşadır onda. Bir dənə icra məmurlarının bir dənəsi maraqlanmır, cənab prezident, doğrudan maraqlanmır. Mehriban xanım, görün nə qədər sizin adınıza burada məktublar var. Niyazi Bayramova, belə deyirəm, da bağışlasın hər şey kim bağayaqsa, doğrudan sizi saymırlar, bir belə məktublar. Canım sizə desin, Zakir Həsənov, doğrudan sizi də saymırlar. Sizə də bir belə məktubların cavablarını göndərsin Niyazi Bayramovun üstünə, çünki onların bir-bir adlarını çəkmək istəmirəm. O qədər beynimdə savadım yoxdur, adlarını çəkəm. Hüquqşünas Xaqani deyirlər, onun üstünə baxmır. Gedir Sahil Babayev, Sahil Babayev, Bahar Muradova, Elmura Süleymanova, Zakir Həsənov, Mehriban xanım, heç birini hamısının adına üstünə yazıram, bir belə pullar, Allah qoysa ki, doğrudan çox bezirəm, çox belə pisikə-pisikə getmək istəmirəm, 3 dənə balamın yanında. İnşallah bir həftəyə kimi bağlarımı götürüm, gəlim, gəlim düz prezident aparatının qarşısına, bilməm hara gəlim, yəqin ki, gələcəm. Allahın izni, gəlin doğrudan bizə ailəliksə, bu veteran, knişqa, əlil, qazet, Heydər Əliyevin fəxri fərmanı deyim, bunların hamısı aiddir da bunların içinə. Bütün Azərbaycan bilir, doğrudan tanıram, hər dəfə televizora çıxdıqca. Maşallah, maşallah, bir gün çıxırlar, röyəyə çıxır, cavan qızdı, xalq artisti. Görün nələr gəlir. Mən bağlarım burada əziyyətlər çəkir. O, məmur öz başına olunan əziyyət çəkdiyini qeyd edir və buna görə də bir dəfə maşını yandırıb. Onun tək bir istəyi var ki, kirayələrdə yaşamaqdan canı qurtarsın. Dəyişsiniz, eləyisin, canı prezident, bunu da dəyişin də. Doğrudan bunu da dəyişin, dəyişin bunu da, qoy bəlkə cavan gələ, mənə başa düşə. Bu qocadır, başa düşmür məni. Bunu qaytarın Mingəçevirə zamından zaddan işləsin, öz villasında dincəlsin. Fişə, ayrı heç nə istəmirəm mən. Evim bəlli, yerim bəlli, çörək yediyim yer, tükənim bəlli. Gəlsinlər məndən maraqlansınlar. Maraqlanmayacaqlar bir həftə, üç balamla, anası, balamın, üç aləmlə bir yerdə Bakıdayam, da yanıram, reçim partlayır. Məni deportasiya eləyin Ermənistana, qutaraq da bundan sözü. Bir həftəyə də gələcəm. Narinə söz deyim bunlara. Heç bir sözüm yoxdur. Saymırlar, maraqlanmırlar, gəlmirlər, getmirlər. Ki, doğrudan ya dəli aparaq, dəlxanaya qoyaq, ya da bunun işini həll eləyək. İstəyim nədir, cənab prezident? Söz verirsiniz mənə evi. Mənim evimi verin. Mehriban xanım, söz verirsiniz, bu yaxşı olacaq, bu yaxşı olacaq. Verdiyiniz sözün üstündə durun, ya canımı alın, ya bununla da qutarın bunu. Özüm üçün bir abrə olam, doğrudan bir abrə olam. Mən şov göstərirəm bir belə, hər dəqiqə narahat eləm insanları, özüm çox narahat olam. Versinlər mənim evimi. Məsələ ilə bağlı kanal olunca olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.